Beynəlxalq ictimaiyyət Azərbaycan üçün bu mühüm hadisənin əhəmiyyətini vurğulayaraq, eyni zamanda diqqəti ölkədə siyasi fəallar və jurnalistlərin həbsinə çəkir. Beynəlxalq təşkilatlar Azərbaycanı oyunlardan öncə həbs edilmiş vətəndaş cəmiyyəti fəalları və jurnalistləri azad etməyə çağırıb. Məsələni müzakirə etmək üçün Human Rights Watch təşkilatının nümayəndəsi Veronika Goldstone Skype vasitəsilə proqrama qoşulur. Beynəlxalq ictimaiyyət Bakıda iyunun 12-sində Avropa oyunlarının açılışından öncə Azərbaycanı həbs edilmiş tanınmış insan haqları müdafiəçiləri və jurnalistləri azad etməyə çağırıb. Onların azad edilməsi mümkündürmü? Onların azad edilməsi mümkün olmalıdır. Bu, Azərbaycan rəhbərliyi tərəfindən sadə, siyasi bir qərar olmalıdır. Bu, Azərbaycan hökumətinin düzgün hərəkət etməsi üçün siyasi iradə məsələsidir. Onlar nə etmək lazım olduğunu bilirlər və bu olduqca vacibdir. Avropa Şurasından tutmuş Avropa Parlamentinə, Avropa ölkələri və ABŞ hökumətinə qədər beynəlxalq ictimaiyyətin mesajları aydındır və bundan aydın ola bilməz. Azərbaycan hökumətinin vətəndaş cəmiyyətinə qarşı təqibləri və onlarla hökumət tənqidçisini heç bir başqa səbəblə deyil, vətəndaş fəallığına görə həbs etməsi yanlışlıqdır və dayandırılmalıdır. Siz Azərbaycanda idman və siyasi maraqların nə dərəcədə toqquşduğunu düşünürsünüz? Azərbaycanda idman və siyasi maraqların toqquşduğunu görürük. Avropa oyunları sanki ən yüksək səviyyədə hökumətin layihəsidir. Prezident İlham Əliyev bu oyunların baş tutmasında yaxından iştirak edib. Azərbaycan Avropa oyunları ideyası ilə çıxış edib və idman tarixində ilk oyunlara ev sahibliyi etməsini təklif edib. Bu, Azərbaycan hökumətinin fəal şəkildə məşğul olduğu bir layihədir. Heç şübhə yoxdur ki, oyunlarda siyasi element var. Buna görə də bizim və bir çox başqalarının nəzərincə Avropa Oyunları Komitəsinin, Azərbaycan hökumətinin xüsusilə də son 12 ayda öz tənqidçilərinə qarşı təqib kampaniyasını ünvanlaması çox mühümdür. Bəzi təhlilçilər Avropa liderlərinin Azərbaycanda insan haqları pozuntularına olduqca böyük dözüm göstərdiyini düşünür. Sizin təşkilatınız Azərbaycanda siyasi məhbus probleminin həlli üçün hansı işləri görməyə planlaşdırır? Human Rights Watch siyasi motivlərlə həbs edilmiş bu insanların dərhal və qeyd şərtsiz azad edilməsinə çağırıb. Biz Azərbaycanın beynəlxalq tərəfdaşlarından hər bir imkan olan kimi ən qəti şəkildə bunu etməsini istəmişik. Azərbaycanın bəzi beynəlxalq tərəfdaşları bu çağırışa cavab verib, başqaları isə daha artıq iş görə bilərdi. Mən xüsusilə Avropa İttifaqını nəzərdə tuturam. Qurum ayrı-ayrı bəyanatlarda ədalətsiz iddiamlara reaksiya verib. Məsələn, aparıcı insan hüquqları vəkili İntiqam Əliyevin İnsan haqları müdafiəçisi Rəsul Cəfərova hökmün çıxarılması ilə bağlı bəyanatlar alqışlansa da, bunlar öz-özlüyündə Avropa İttifaqı və ona üzv olan ölkələrdən bizim gözlədiyimiz dərəcədə ciddi cavablar deyildi. Biz Avropa İttifaqından daha ciddi, daha aydın, birgə mövqədən çıxış etməsini, Azərbaycanda baş verənlərə qətiyyətli şəkildə reaksiya verməsini istəyirik. Azərbaycanın davranışının qəbul edilməz olduğunu aydın şəkildə bildirməsini istəyirik. Tam aydın şəkildə bildirməliyik ki, Azərbaycanda belə təqiblər olduğu zaman əvvəlki kimi iş birliyi olmayacaq. Təqiblərə son qoyulmalıdır. Bu insanlar dərhal və qeyd şərtsiz azad edilməlidir. Ya da Azərbaycan Avropa İttifaqı ilə münasibətlərində konkret nəticələrlə qarşılaşacaq. Azərbaycan will be facing concrete consequences on its relationship with the European Union. Veronika Goldstone, thank you very much for joining us. Thank you.